Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəzər rayon Binə qəsəbəsi Ülvi yolu, köməkçi asfalt yolun tam olaraq üstündə belə bir möhtəşəm 3 otaqlı evimiz satışa çıxıb. Dəyərli izləyicilər, kommunalları haqqında məlumat verim. Qazı, işığı, dövlət suyu var. Gördüyünüz kimi həyətinə rahatçılıqla 2 maşın daxil olur. Kürsülüdür, qoşa daşla tikilib, koridor sistemli, yerdən 6 daş kürsüdə. Evimizin son tamamlanma işləri gedir. Polavu şilfovka olunub, laklanıb, qapılar qoyulub, təhvil veriləcək. Koridordan girişdə sağda evimizin mətbəx hissəsi yerləşir. Burada isə evimizin birinci yataq otağı, ikinci bir yataq otağı, burada sanitar, sanuzel xidmətidir, aksesuarlar ev yəsi tərəfindən qoyulub, təhvil veriləcək. Ən əsası burada isə belə bir geniş, möhtəşəm qonaq otağı. Dəyərli izləyicilər, evimizin qiyməti 53.000 manata deyilir. Reallıq olsa ev yəsi tərəfindən endirim olunacaq. Kimin diqqətini çəkdisə səhifədə nömrə var, bizimlə əlaqə saxlaya bilər. Allah satana da, alana da xeyir versin inşallah.